Ətrafımızda yüzlərlə siqaret çəkən şəxslər var. Bu geniş yayılan zərərli vərdiş əsrlərdir insanları zəhərləyir. Əvvəllər ölkəmizdə qadınların siqaret çəkməyini nadir hallarda görürdüksə, təəssüf ki, indi adi hala çevrilib. Ginekoloq Təranə Bayramovanın sözlərinə görə, əsasən depressiyaya düşən, artıq çəkidən və stresdən əziyyət çəkən qadınlar bu zərərli vərdişə üz tutur. Bu gənc insanlarda, həm qızlarda, həm oğlanlarda yəni cinsi fəaliyyətin pozulmasına gətirib çıxara bilir. Yəni onlarda qanda olan hormon miqdarını azaldır kəskin olaraq və eləcə də bunlar gələcəkdə ailə qurduqda qadınlarda yumurtal hüceyrələrdə, hüceyrələrin əmələ gəlməsini, eləcə də oğlanlarda, cavan gənclərdə cinsi hüceyrələrin sayının azalmasına və sonuçta nəticə itibarilə sonsuzluğa gətirib çıxara bilir. Asıllıq yaradan maddə olan nikotin bütün orqanizmdə, o cümlədən damarlarda qan axınını məhdudlaşdırır. Tədqiqatlar göstərir ki, bu zərərli maddə qadınlarda süd vəzi xərçəngi və vaxtından əvvəl menopoz riskini də artırır. Gənclər ailə qurduqda da onların problemi olur. İlk hamiləliyi bunlarda yəni düşüklə nəticələnir qadınlarda. Eləcə də hamiləlik dövründə qan axmalar, dölyanı suların vaxtından ayrılması, ana bətnində dölün, doğuşan dodaqlılıq, damaq yarığlığının olması kimi anomaliyaları görə bilirik. Bu uşaqlar doğulduqdan sonra ana yenə də siqaret istifadə edərsə, o südə də keçir. Süddə olan bütün qidalı maddələri parçalayır nikotin. Eyni zamanda bu uşaq düzgün qida almadığı için uşaqların boyu da balaca olur. Yəni ki, boyu da kiçik olur, çəkisi də az olur və bu uşaqlar tez-tez xəstələnirlər. Uşaq doğulduqdan sonra yanında siqaret çəkilməsi də ciddi xəstəlikləri yarada bilir. Hətta qəfil ölümlər baş verir. Siqaret tüstüsü uşaqlarda ciyərin tam böyüməməsi, xərçəng, ürək xəstəliyi kimi problemlərin yaranmasına gətirib çıxarır. Təəssüf ki, bunun əsas səbəbkarı elə valideyn özüdür. Lakin bu zərərli vərdişdən xilas olmağın bir çox yolları da var. Terapevt Xumar Novruzova bildirir ki, siqareti yavaş-yavaş tərk etmək mümkündür. İradə göstərib, bir dəfəlik yaxa qurtarmaq lazımdır. Lakin, əgər insan iradəsizlik edirsə, yəni istənilən bir psixoloji bir asıllıq yaranıbsa siqaretdən, bu zaman mütəxəssislərə müraciət etməlidir. Xüsusi nikotin tərkibli saqqızlar, müxtəlif tablet vasitələri, eyni zamanda psixoloqla və nevropatoloqlarla olan məsləhətləşmələr, bunlar siqaretdən qurtulmağa insana kömək edə bilər. Elektron siqaretlərin tərkibində olan aromatizatorlar, xüsusi buxar verən maddələr, bunlar son dərəcə kanserogen effekti artıq sübut olunub və tədqiqatlar hələ də aparılır. Onların 10 ildən sonra, 20 ildən sonra verəcəyi fəsadlar hələ məlum deyil. Siqaretə ehtiyac hissi yaranan zaman maya qəbul edilməsi də məsləhətdir. Cinsindən və yaşından asılı olmayaraq, siqaret sağlamlığın ən böyük düşmənidir.